Salam aleykum. Sizə bir dənə yaxşı ev çıxarmışam satışa. 3 sotun içində əşyalı, 3 otaq, 1 mətbəx, şəxsi tikili ev. Geniş koridor. Sağda hamam, sanuzel. Qiymət əla bir qiymətdir. Kombisi zadı, hər bir şeyi var. Burada geniş belə bir kuxnadır. Bir dənə elektron əşyalar götürüləcəkdir. Yəni qalan əşyalar hamısı qalır. Burada da geniş belə bir zalımız var. Çox genişdir. Qiymət əla bir qiymətdir. Qiymət pis qiymət deyil. 3 sotun içində şəxsi tikili ev axtaranlar bu evə yığa bilər, zəng eləyə bilər. Baxın, yerləşmə yerini deyim sizə. Ev yerləşir Hökməli Qobu yolunda. Şəhidlərimizin plakatı var polis bölməsini keçəndən sonra. Oradan sağa dönsən, yoldan arası bir 200-250 metr məsafəsi var. Və burada da geniş belə bir yataq otağımız var. Yəni qiymət əla bir qiymətdir. Qiymətini sizə deyirəm. Qiymət 55 min manatdır. Real alıcılara endirim var. Yəni çölünü göstərək. Baxın, bax həmin ev dediyim sizə ev budur. 3 sotun içindədir. Şəxsi tikili bir evdir. Qiymət əla bir qiymətdir. Qiymət 55 min manatdır. Real alıcılara inşallah endirim olacaq. Yerləşmə yeri Hökməli Qobu yolunda. Kimlər də ev satmaq istəyirsə müraciət eləyə bilər dostlar. Sağ olun.